Parlamentin inzibati binasının fəaliyyətində Milli Məclisin sədri Sahibə Qafarovun iştiraki ilə yarad müasir incəsənət mərkəzinin rəssamı, Belçika Kral İncesənət Akademiyasının məzunu Ramal Qazımın Xocalı soyqırığını həsr olunmuş rəsm sərgisi nümayiş etdirilib. Azərbaycan Dövlət Filarmoniyasının kvartetinin müşayiəti ilə keçirilən sərgidə Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli, sədr müavinləri Fəzali İbrahimli, Adil Əliyev, parlamentin komitə sədrləri, komitə sədrlərinin müavinləri, Milli Məclisə təmsil olunan siyasi partiyaların nümayəndələri, Milli Məclis aparatının rəhbəri Səfə Mirzayev və digər rəsmi şəxslər iştirak edib. Sərgidə nümayiş etdirilən əsərlər barədə məlumat verən ekspressionist rəssam Ramal Qazın bildirib ki, sərgiyə Xocalı soyqırımı silsiləsinə aid əsərlər, həmçinin Dağılmış yuvalar, İçi boş insan, Etiraz, Zori balayanın surəti, Ümid əsərləri daxildir. Qeyd olunub ki, bu əsərlər Xocalı soyqırımını dünyaya çatdırmaq üçün İstanbulda Milli Saraylar Muzeyində Gözü yaşlı Xocalı və Belçikanın Kral İcə sənət muzeyində Qocalıya Ədalət adları altında sərgilənib. Bildirilib ki, bu rəsm əsərləri soyqırımə məruz qalmış insanların yaşantılarını, psixoloji vəziyyətini ekspressionist üslubda sənətin dili ilə göstərmək məqsədi daşıyır. Ümid əsəri isə hər faciədə bir ümidin olduğuna işarədir və son dövrlərdə yaşadığımız hadisələr torpaqlarımızın düşmən taptağından azad edilməsi bizi bu istəyimizə qovuşdurdu.